Hörmətli xanımlar, hörmətli bəylər, əziz Rəsulzadə sevərlər, milli öndərimizin 140 illik yubileyi münasibəti ilə hamınızı təbrik edirəm. Nə yaxşı ki, biz Azərbaycanlıların bəxtinə bu qədər böyük bir şəxsiyyət düşdü. Elə bir şəxsiyyət ki, təmənnasız mübarizəsi ilə, əqidəsinə sədaqəti ilə, cəsarəti ilə, təşkilatçılığı ilə, şəxsi nümunəsi ilə Azərbaycanda bir simvola çevrildi. Necə ki, o üç rəngli bayrağımız artıq Rəsulzadə də Azərbaycanda istiqlalın, cümhuriyyətin simvollarından biridir. Eşk olsun Rəsulzadə! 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 Əziz həmvətənlər, bugün biz əminliklə deyə bilərik ki, Rəsulzadə bu millət üçün təkcə simvol deyil, həm də bir meyardır. Azərbaycanı sevənlər Rəsulzadəni də sevənlər. Cümhuriyyəti sevənlər Rəsulzadəni də sevənlər. İnsan haqlarından yana olanlar Rəsulzadəni də sevənlər. Bəs ona kimlər nifrət eləyər? Bəs onu kimlər şərliyər? İlk növbədə Azərbaycana müstəmləkə gözü ilə baxanlar, imperiya gözü ilə Azərbaycanı hədəfləyənlər ilk növbədə Rəsulzadəni hədəf seçərlər, onu qarşılarında maniyə görərlər. Necə ki biz bu günlərdə gördük, Azərbaycan istiqlalına dəfələrlə qəsd etmiş o imperiyanın sözçüləri bu gün doğumunun 140-cı il dönümündə də Rəsulzadənə əl çəkməyiblər. Çünki başa düşürlər ki, Azərbaycan istiqlalının ən böyük təminatı, ən böyük istiqlalçı olan Rəsulzadədir. Rəsulzadə! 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 Rəsulzadəni bəs ölkənin içində kimlər sevməz, kimlər qaralayar, kimlər şərliyər? Azərbaycanın özünü yox, sərvətini sevənlər. Azərbaycan xalqını yox, onun neftini, qazını sevənlər. Azərbaycanda cümhuriyyəti görmək istəməyənlər, cümhuriyyət əvəzinə monarxiya qurmaq istəyənlər Rəsulzadəni sevməzlər. Çünki anlayırlar ki, bu ölkədə bu milləti hər zaman cümhuriyyət yoluna səsləyən böyük öndər Rəsulzadədir. Rəsulzadə! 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 Rəsulzadə həm də Azərbaycan xalqının xarakterini müəyyənləşdirən faktorlardan biridir. Məhz Rəsulzadəyə münasibətinə görə biz əmin oluruq ki, xalqımız çox ədalətlidir. Baxın, tariximizdə Məhəmməd Əmin Rəsulzadə qədər şərə, böhtana, nüfuzdan salma kampaniyalarına məruz qalan ikinci siyasətçimiz yoxdur. 70 il Sovet hakimiyyəti, ondan sonra da 30 il ərzində Əliyevlər hakimiyyəti onu nüfuzdan salmaq üçün hər şey etdilər. Amma baxın, Azərbaycan xalqının ən çox sevdiyi siyasətçi də kimdir? Rəsulzadədir! Rəsulzadə! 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 Deməli, əmin olmaq lazımdır. Xalqımız çox ədalətlidir.
Və Rəsulzadə sanki öz nümunəsilə indiki və gələcək Azərbaycan siyasətçiləri nəslinə mesaj verir ki, cəsur olun, Azərbaycanı təməndansız sevin, həqiqətdən yana olun, xalqdan, millətdən yana olun, cümhuriyyətdən yana olun. Sizə edilən bütün bu kampaniyalar, bu şərrər, böhtanlar sizə yapışmaz. Çünki xalqımız ədalətlidir. Necə ki, bağrından çıxmış Rəsulzadəni bütün bu çirkabın içində təmiz saxlayıb, bağrına basıb, bundan sonra da Azərbaycan siyasətində təmənnasız olan hər kəs, demokrat olan hər kəs, insan haqlarından yana olan hər kəs əmin ola bilər ki, Azərbaycan xalqı onu şərbazlara yedizdirməz. Rəsulzadə! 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 Neçə illərdir ki, biz Azərbaycanlara təbliğ eləyirlər ki, siyasət çirkin peşədir. Nəyə görə bunu eləyirlər? Xalq siyasətdən uzaq dursun. Bir dəstə adam istədiyi kimi ölkədə meydan sulasın, milyardları mənimsəsin, hakimiyyətə əl qoysun, xalqı da uzaqlaşdırsınlar siyasətdən ki, siyasət çirkin peşədir. Baxın, bu baxımdan da Azərbaycan xalqının köməyinə kim gəlir? Rəsulzadə gəlir. O öz nümunəsi ilə göstərir ki, heç bir peşə, o cümlədən siyasət də öz-özlüyündə çirkin ola bilməz. Onu çirkin eləyən çirkin insanlardır. Amma o işlə dürüst insanlar, Rəsulzadə kimi təməndasız insanlar məşğul olanda siyasət olur mübarizə, olur xalqdan ötürü yaşamaq, olur xalqa təməndasız xidmət eləmək. Bu mənada Rəsulzadə həm də Azərbaycan siyasətinin immunitetidir. Azərbaycan xalqının gözündən siyasəti salmaq istəyənlərin qarşısında sipərdir. Ümumiyyətlə o Azərbaycan xalqına qarşı olan hər bir qüvvənin qarşısındakı sipərdir. Rəsulzadə! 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 Baxın, əziz həmvətənlər, Rəsulzadə eyni zamanda həm gözdağıdır, həm güvənc ünvanıdır. Azərbaycana kəc baxanlara, cümhuriyyətə kəc baxanlara gözdağıdır. Çünki onun bu qədər böyük nüfuzu Azərbaycanın istiqlalından da vaz keçməyə imkan vermir kimsəyə və cümhuriyyət ideyalarını da ayaqda saxlayır. Amma bəs kimin üçün güc qaynağıdır Rəsulzadə? Cümhuriyyətdən yana olanlardan ötürü, insan haqlarından, ədalətdən yana olanlardan ötürü Rəsulzadə güc qaynağıdır. Və biz hər zaman ən çətin situasiyalarda da düşünürük, Rəsulzadənin fədakarlığını xatırlayırıq, əqidəsinə sədaqətini xatırlayırıq, cəsurluğunu xatırlayırıq və düşünürük ki, ən çətin situasiyalarda da çıxış yolu var. Azərbaycan bu gün də sınağa çəkilir. Baxın, bu gün ölkəmizdə Tofiq Yaqublu kimi gerçək bir qəhrəmanın, Qubadi Badoğlu kimi dünyaca məşhur olan bir intellektualın başçılığı ilə 258 nəfər insan əqidəsinə görə həbsxanalardadır. Bu ölkəni indi dünyadan qapatmaq istəyirlər. Bu ölkəni cümhuriyyət yolundan saptırmaq istəyirlər. Ölkəmiz və xalqımız yenidən sınaq qarşısındadır. Amma biz o cümhuriyyət irsindən güc alaraq, o babalarımızın ənənəsindən güc alaraq bugün bir daha və əzimlə bəyan edirik ki, cümhuriyyətin irsini qoruyub saxlayacağıq. Bütün bu sınaqlardan Azərbaycan xalqı üzü ağ çıxacaq. Azərbaycanda millətimizin böyük güclü dəstəyi ilə yenidən xalq cümhuriyyətini bərpa edəcəyik və böyük öndərin dediyi kimi ədalət günəşi yenidən parlayacaqdır.
Resulzade! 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 Sizin vətənlər, sizin hamınıza bu qədir bilənliyinizə görə təşəkkür edirəm. Bu qışın soyğunda öz qəlbinizin hökmü ilə bu qədər məsafəni qət edib gəlmisiniz. Azərbaycan xalqının Rəsulzadə sevər olduğunu bütün dünyaya bəyan etmişsiniz. İndi isə mən sonda sizə təklif edirəm ki, hər zaman burada etdiyimiz kimi hamımız birlikdə səsimizi qoşacağıq böyük öndərin səsinə və bir yerdə hayqıracağıq. Sən bizimsən, bizimsən.